Salam, hər vaxtınız xeyir. Bu dəfə sizinlə bazarlıq videosu paylaşmaq istədim. Bazarlıq etməzdən öncə siyahı yazmanız məsləhətdir. Bu sizin əlavə arzələri almamanıza və bazarlığınızı daha tez bitirməyinizə kömək olacaq. Biz bazarlıq üçün 8-ci kilometrdə yerləşən, hər kəsin başıma bazarı kimi tanıdığı Başmay bazarını seçdik. Bazarda alış-veriş etmək daha zövqlü, maraqlı, eyni zamanda daha ucuz başa gəlir. Ağzımsız paketlərin <laughs> qaralığından <daha> uzaq. Nənə <laughs> qoyayım mısan? Bazarda göyərtinin 10 dəstəsi 1 manat, qahanın 5 ədədi 1 manat idi istədiyiniz qədər göyərti və kəhalı bilərsiz. Çox ucuz idi. Qızıləğməndə alması 2 manatdan başlayırdı qiymətlər. Marketlərə nisbətən daha ucuzdu bazarda. Vaşmay bazarında isə həssisən ucuz olur. Burada isə dayımızdan yerli ordubatlı idi dayı. Ondan malakan kələmi aldıq. Bütün salatlarda istifadə edə bilərsiz malakan kələmini. Brokoli, müxtəlif ədviyyatlardan aldıq ə e, burdan isə nar turşusu aldıq, bankası 2 manat idi. Bu isə də bazarın bu hissəsində isə e, müxtəlif turşular, ağartma məhsulları var idi. Burda isə soğan, hövsən soğanı, kilosu 12 manat idi, çox bahalı idi. Almadıq təbii ki. Buraxiya bazarın ən çox sevdiyim hissəsi oldu, çünki burada çoxdan axtardığım qara un və kəpəkli un tapdım. Qara un 2 kq-a 60 qəpi, kəpəkli unun 2 kq-ı isə 80 qəpi idi. Hərəsindən 1 kq aldım. Bunları evdə qatacam və kəpəkli pəhriz çərəyi hazırlayacam. Həmin bu qarışıq unla müxtəlif növ pəhriz şirniyatları və ya həm də simit hazırlaya bilərsiniz. Bazarın bu hissəsində axtardığımız bütün növ ədviyyatları tapa bilərsiniz. Həm də qiymətləri marketlərə nisbətən çox münasibdir. Eyni zamanda çələzdərin qiymətləri də marketlərə nisbətən çox münasibdir. Bizdə evdə bütün ədviyyatlar olduğu üçün mən yalnız mixi və nanə qurusu aldım burdan. Burdan hint qozu, badam, qəvəli qurusu aldı. Bu hissə isə ən maraqlı hissədir, çünki burada aqtardığım yerli astara düyüsü, yəni qırmızı düyünü tapdım. Pəhri saxlayanlar üçün də daha məsləhətdir, həm lif qaynağıdır, həm kalorisi daha azdır. Kilosu 4 manat idi. Buradan isə xurma aldıq. Buradan portağal aldıq. Yerli Astara portağalı idi. Kiloqramı 2 manat, həqiqətən çox dadlı və sulu portağal idi. Kəhə ədədi 20 qəpik. 5 ədədi isə 1 manat videonun əvvəlində qeyd etmişdim. Rəngli bibərləri də aldıq və bununla bazarlığımızı yekunlaşdırdıq. Bu qədər bazarlığa nə qədər puğ, təxmini nə qədər bu xərtədədiyimizi rəylərdə bildirərsiz.